Əlbəttə ki, mənfi deməyim buna münasibətim. Müəllimin öz ixtisası olduğundan sonra nəyə görə hansı fəaliyyətlə məşğul olmalıdır ki? Müəllim müəllimliyi ilə məşğuldur. Gedib başqa bir fəhləliyin. Fəhlə də fəhləliyin. Müəllim getdi fəhləliyə, onda da nə oldu? Emələ gəlmək. Müəllimlər daha çox tələbə hazırlaşdırması, tələbə yetişdirməsi daha uyğun olardı, yəni həmin işin əvəzinə. Sənin pis istəyir, çünki onların da deputat olmalarına vaxtikən müəllimləri kömək olur ki, vaxtikən dərsinə görə də müəllimlər hazırlaşır bunları. İndi də oturlar deputatlıq edirlər və sələdirlər. Yəni, başqa işlərin fəaliyyətçiliyində olmaz, müəllim adına o yaraşmaz. Müəllim müəllimdir, müəllim öz adını saxlamalıdır, öz qürurunu saxlamalıdır. Biz onu məktəbdə müəllim kimi görürük, həmişə səliqəli, kostyumda, kalistokda. Onu sonra biz necə görə bilər ki, gidib o fəhlə işləyir? Fəhlə işləyir, o hansı təhsil uşağı öyrədə biləcək? Əgər ali savadlı adamdırsa, fəhlə işləməməli məsləhət deyil. Yəni, fəhlə işləməsin. Bir halda kimi adam kələdir, onda gedib niyə kimsə əziyyət çəkib təhsil alacaq, o qədər canından, vaxtından keçəcək təhsil alacaq, elə Luçi gedib fəhləliyə eləyərdir. Elə bilir, məsəl üçün, mən bu dəqiqə fəhlə işləyirəmsə, məsəl üçün fəhləli sayılır da, heç də peşman deyiləm, çünki təhsilim yoxdur. Amma bu müəllimələrə baxanda deyirsən ki, həqiqətən də, haçansa müəllimlik oxuyur, diplomu var, bugünkü kimi özündən aşağı, yuxarı səviyyələrin qarşısında fəhlə işləyir. 125 deputatın hansı biri fəhləliklə gedib daş örür? Bütün Respublikanın deyilən ziyalıları xalqın adına daşırlar. Hansı xalqın adına daşırlar? Var xalq. Onda niyə görə müəllim olur? Elə fəhlə olaraq işləsinlər də. İnsanlar yəni oxuyurlar, təhsil alırlar ki, gəlsindən sonra fəhlə işləsinlər. Bu deməkdir ki, biz əmək haqqı verməyək ki, gəlsin kimsə əlavə fəhlə işləsin. Yəni həm gəlin məktəbdə işləyim ki, məsə savad verim, sonra da gedim fəhlə işləyim. Nəyə lazımdır onda bu dövlət? Nəyə lazımdır ki, biz gedirik fəhlə işləyirik, kimsə fəhlə işləyir. Təhsilli adam da fəhlə işləsin, təhsilsiz də. Kimdən fərq olacaq? Onda müəllim fəhlə olsun, hamı fəhlə olacaq da deməli. Bu dövlətdə kim varsa hamısı fəhlədir də deməli. 150-200 manatla insanlar ümumiyyətlə heç cür dolana bilməz. Əgər elə yaxşı maaşdırsə, 150-200 manata qaynadırlarsa, onda özləri 1000-1200-1500 manat maaş almasınlar. Elə o pulu versinlər müəllimlərə, həkimlərə, digər dövlət sahəsində, millətin qulluğunda duranlara, özləri 200 manat maaş alsınlar, dolansınlar. Onda biz onda heç nə deməliyik. Bu bir tərəfi. İkinci digər tərəfi də ki, bugünkü gün Azərbaycanın dolanışıq tərzi, yəni normal, yaxşı, bir də pis var. Yəni bizdə heç pis də deyil, pisdən də pisdir. Bu o deməkdir ki, yəni insanlar artıq insan kimi yox, bir ilan kimi sürünürlər. Məncə bu düzgün deyil, çünki mən özümdən götürürəm. Bu bir təhqirdir müəllimlər üçün, mən belə qəbul edirəm. Mənim 27 yaşım var, bu 27-li, 17-li təhsilə, yəni öyrənməyə sövq eləmişəm, vermişəm, yəni sonunda da 200 manat, 150 manat maaş almaq bir kənara. Yəni mən bunu öz fənnimi sevdiyimə görə, öz sənətimi sevdiyimə görə, kiməsə öyrətmək, kiməsə nəsə vermək həvəsimə görə bunu mən davam elətdirirəm. Yəni başqa müəllimlər düzdür, başqa bizneslə məşğul olur, neyir. O hərə öz şəxsi fikridir, ancaq məncə müəllim ali təhsillidirsə, bu fikirlərlə heç vaxt razı ola bilməz. Bunu özünə bir təhqir kimi qəbul edər. Nəsbətim yaxşı deyil. Niyə görə ali savadlı müəllim fəhləri eləməlidir? Yəni, bizdir münasibətim. Məncə elə müəllimə qiymət verilməlidir. 150-200 manatla dolanmaq herhalde çətindir. Mən müəllimə olaraq buna belə münasibət bildirərəm ki, Azərbaycan müəlliminə verilən ən böyük qiymət, amma dırnaq arası qiymət.